Salam əziz kanal izləyicilərimiz, bugün yeni bir mənzilimiz çıxıb satışa. Mənzilimiz yerləşir Xırdalan şəhərində. Bakı-Sumqayıt yolunun 7-ci kilometrliyində Mətanət A şirkəti ilə üzbəüz 13 mərtəbəli binanın 11-ci mərtəbəsində. Hal-hazırda mənzilin qonaq otağındayım. Çəkilişə qonaq otağından başladım. Mənzilimizin ümumi sahəsi 100 kvadrat metrdir. Binada bütün kommunallar mövcuddur və işlək vəziyyətdədir. Bina 24 saat mühafizə olunur, yəni təhlükəsizlik kameraları fəaliyyət göstərir. Binada 2 lift var və işlək vəziyyətdədir. Bura mənzilin mətbəxidir. Gördüyünüz kimi geniş mətbəxi var. Mətbəx mebeli yerləşdirilib. Mənzildə yaşayış olub, hal-hazırda mənzildə yaşayış yoxdur. Belə bir balkonu var, geniş balkonu var və yola baxışı var. Mənzil 3 otağa düzəlmədir. Bura mənzilin yataq otağı. Bir daha qeyd edeyim ki, mənzil əşyalı vəziyyətdə satılır. Geçək 3-cü otağa. Burada 3-cü otaq. Geçək sanitar qovşağına. Burada belə bir sanitar qovşağı var. Bir daha qeyd edeyim ki, mənzildə yaşayış olub, amma hal-hazırda mənzildə yaşayış yoxdur. Mənzilin dəhlizidir. Bu dəhlizdə də yetərincə qardirob yığmaq üçün yer var. Burada yəni istəyən adam qardirob yığa bilər. Bir daha qeyd edeyim, mənzilimizin ümumi sahəsi 100 kvadrat metrdir, 3 otaqdan ibarətdir. Tam yaşayışlı binadır. Mənzil əşyalı vəziyyətdə satılır. Mənzilimizin satış qiyməti 109.000 manatdan satışa çıxıb. Bu mənzildən başqa əlimizdə fərqli mərtəbələrdə, fərqli kvadratlarda bina və həyət evlərimiz var. Maraqlananlar zəng edə bilərlər. Diqqətinizə görə öncədən təşəkkür edirəm. Sağ olun.